bir numayende gelip geçsin Kuba icra numayendeliğin icra provasyonun kabağında dayansın. Görsün ona ne kadar Kuman cemaati gelip şikayet edir ki ay bu pulumuzu ödettirin. Ay bu mahkeme kararını icra edin, öbürsünü edin. Heresini bir yalanla, heresinin bir şeyle yola sallığa çıkır gelir. Orada illerle yatan papkalar var. İllerle açılmayan, gizlenen papkalar var. Hiçbirini icra etmirler. Kanalımıza müracaat eden Quba rayon sakini Emin Tosayev bildirib ki, atası Binəli Tosayev 2018-ci il 7 avqust tarixində Rəcəb Əzizova məxsus avtomaşında qəzaya düşüb və nəticədə müxtəlif dərəcəli ağır bədən xəsarətləri alıb. Beyninə qan sızıb və ayağı amputasiya olunub. Vətəndaş əlavə edir ki, məsələ ilə bağlı Quba rayon məhkəməsinin hökmü, Sumqayıt şəhər apellyasiya məhkəməsinin qərarı və Quba rayon məhkəməsinin digər qərarları icra edilmir. Bununla bağlı aidiyyatı şəxs isə Quba rayon probasiya şöbəsinin icra nümayəndəsi Nurəddin Əmrullayevdir. Şikayətçinin sözlərinə görə icra nümayəndələri məhkəmənin qərarını icra etməkdən boyun qaçıraraq öz başnalıq edirlər. Tosayev'in Binəli oğlu Quba rayon Timiryazan qəsəbə sakini atan Tosayev Binəli Adimoviç. Atan Quba rayonunda 2018-ci ilin avqustun 7-si Əzizov Rəcəb Allahqulovun avtomaşınında avtoqəzaya düşdü. Avtoqəza nəticəsində ağır bədən xəsarətləri aldı. Sağ ayağın amputasiyası, sağ omba sümüyün çatı, bel sümüyünün çatı, sağ qabırğaların sınığı, beyində qan sızma, və hal-hazırda da birinci qrup əlildir. Diyaliz xəstəsidir. Bu da atamın birinci qrup əlillik sənədi. Buradadır. Və Quba rayon məhkəməsinin hökmünü 24 yanvar 2019-cu il tarixli Quba rayon məhkəməsinin hökmü Sumqayıt apellyasiya məhkəməsinin 12 aprel 2019-cu il tarixli qərarı və Quba rayon məhkəməsinin 18 iyun 2020-ci il tarixli qərarını icra elə Əzizov Rəcəb Allahqulovlu cavabdeh şəxs qismində icra etmir. Və Quba rayon icra və probas şöbəsinin icra məmuru Əmrullah Nurəddin bu qərarları icra etmir. Və qanunsuz bizə Xaçmaz Regionu Ədliyyə İdarəsinin rəis vəzifəsini müvəqqəti icra edən kiçik ədliyyə müşaviri Qədir Paşayev rəsmi bizə cavab verərək bildirir ki, cavabdır Əzizov Rəcəb Allahqulovunu əmlakına yönləndirəcək heç bir əmlakı yoxdur. Və atam Quba rayonunda vəkillər bürosunun vəkillərin biri ilə müqavilə bağlayaraq rəsmi Quba rayon asan xidmət mərkəzinin notaris ofisinə rəsmi sorğu göndərildi və o sorğuda çıxır ki, avqustun 16-2019 tarixdə Xaçmaz Regional Ədliyyə İdarəsinin rəisi müvəqqəti icra edən Qədir Paşayevin bizə verdiyi sorğu əsasında heç bir əmlakı yoxdur. 2019-cu ilin dekabrın 2019-cu ildə Əzizov Rəcəb 33 çox torpaq sahəsi özgələşdirib və 2019-cu ilin yanvarın 31-i 68 çox torpaq sahəsi özgələşdirib. Bağ sahəsi özgələşdirib. O sənəddə bizdədir. Bax, buradadır hamısı. Bu qərarları icra eləmir və Əmrullah Nurəddin cavabdeh Əzizov Rəcəb Allahqulluoğlunun evinə baxış keçirərək akt tərtib edir. Bax, bu akt da burada. Akt tərtib edir. Bu akt əsasında 2019-cu ilin 17.06.2019-cu il tarixdə Quba rayon İcra və Probas Şöbəsinin icra məmuru Nurəddin Əmrullayev, icra məmuru Vahid Məmmədov, icra məmuru Rauf Quliyev, İş üzrə borcunun oğlu, cavabdehin oğlu Əzizov Laçın, Quba rayon Alekseyevka kənd icra nümayəndəsi Mehman Mahmudov və xalq şahidləri Quba şəhəri Vahid küçəsi
evdə yaşayan Əmralov Xaləddin Müzəffəddin oğlu Quba şəhəri Fətəli xan küçəsində yaşayan Muradova Günay Müşfiq qızı. Güya Ərzov Rəcəbiyev heç bir əmlakı yoxdur və yaşadığı evdə ona aid əmlak yoxdur, yəni yönləndirəcək əmlak yoxdur. Stulu, stolu, kreslosu, divanı, televizor heç nəyi yoxdur. Bu torpaqda yaşayırmış. Bax belə bir akt tərtib edir. Biz dəfələrlə Quba Azərbaycan Respublikası Ədliyyə Nazirinin mavininin qəbulunda oldu Quba rayonunda 2019-cu tarixdə. Heç bir nəticə olmadı. Dəfələrlə Ədliyyə Nazirinə teleqram vurduq. Dəfələrlə qaynar xəttinə müraciət elədik. Heç bir nəticə vermədi. Atam Tosoy Pinəli Adimoviç Quba rayon İcra və Probasiya Şöbəsinin icra məmuru Əmrullayev Nürəddinə qarşı rəsmi Quba rayon məhkəməsinə ərizə ilə müraciət elədi. Sentyabr 20-si 2021-ci il tarixdə Quba rayon məhkəməsində verdiyi şikayət ərizəsinə əsasən məhkəmə keçiriləcək. Belə də bilinir ki, İcra Probasiya Şöbəsinin xeyrinə qərar qəbul olunacaq və onun xeyrinə olacaq. Ancaq biz bu əsasları, sübutları məhkəməyə təqdim eləmişik. Ancaq bunu, buna baxan yoxdur. Bu yaxınlarda polis icraçı çağırır ki, gəl gedək. Deyirəm, mən sizin yanınıza niyə gəlməliyəm? Sənə pulunu vermişəm, məhkəmələrə pulunu vermişəm, mən niyə gəlməliyəm? Gəlmirdi. Axır biz o təqid edəndən sonra onu polislə gətirdilər məhkəməyə. Polislə gətirdilər. Polisdən gətirəndən sonra məhkəmə məcbur olaraq bizdən utandı. Məcbur olaraq ona 8 sutka da həbs verdi ki, məhkəmə qərarını icra etmir. İnzibati güyəmiş, ağıllanacaq. O da deyir ki, siz bir şey yadınızda saxlayın. Mən Azərbaycan Respublikasının məhkəmə qərarlarını icra etməyəcəm. Vətəndaş Binəli Tosayev kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək bu məsələnin diqqətə alınmasını və məhkəmənin qərarının icraata alınması üçün göstəriş verilməsini xahiş edir. Və bütün kompetent orqanlardan, bütün dövlət orqanlarından, hamısından kimin kimi o icraçılara nəsə sözü keçir, nəsə göstəriş verə bilir, nəyə bilirsə xahiş edirəm ki, göstəriş verin ki, bu məhkəmə qərarlarını Quba icra nümayəndələri icra eləsin. 3 ildir mən bunların dalınca gəzirəm. Bunlar bunu icra eləmirlər. Əks tərəfdən pulun alırlar, atınla papqanovaysa getdi. Biz də gələndə, təsəvvür edək ki, bu icra məmuru mənə deyir ki, biz nasirlikə göndərmişik. Fikrət Məmmədov sənin qərarını icra edəcək. Mən Fikrət Məmmədov nazirdir. Fikrət Məmmədov sən kimi icraçıdır. O deyir ki, sən bilməyən şeylər çoxdur. O eləyəcək icranı. Nə bir arkadaş? İndi deyirlər ki, onun müdürü də həmin gündədir. Bəlkə də heç bunların savadı yoxdur. Mən elə başa düşürəm ki, bunların heç hüquq savadları yoxdur. Heç bunların o müdürlərinin hüquq savadı da yoxdur. Öbürsünlərin də yad cəmaatla danışıq qabiliyyətləri yoxdur. Bunlar ancaq yalan yazmaqla, yalan məlumat verməklə ancaq orada oturub pul qazanırlar.